1920-ci il idi. 2 yanvarda Smolensk quberniyasında gələcəyin pərəstişçi fantast yazıcısı, robototexnika və onun 3 böyük qaydasının yaradıcısı Isaac Asimov dünyaya gəlir. 28 yanvarda İstanbulda Türkiyə parlamenti tərəfindən Milli Əhnamə, Müstəqillik bəyannaməsi qəbul olunur. 16 avqustda isə gələcəyin qalmaqallı şairi və kirli realizm janr yazıcısı Charles Bukowski doğulur. 29 oktyabrda Alman prokatından kinoekspresiyonizm dövrünün yeni bədii filmi Halem, onun necə dünyaya gəlməsi çıxır və monster movie janrının təməlçisinə çevrilir. ABŞ-da isə blues populyar musiqi janrı kimi sürətlə inkişaf edir. Azərbaycanda sürətli əməliyyat gedişində müsavat hökuməti devrildi və Sovet hakimiyyəti quruldu. AKP MK-nın qərarı ilə Nərimanov başda olmaqla Azərbaycan Müvəqqəti Hərbi İnqilab Komitəsi Azrefkom yaradıldı. On altı mayda xüsusi qatarla o, Bakı vağzalına gəldi. Qəzetlərin səhifələrində iri şriftlərlə xoş gəldin yazılmışdı. Bakıya təşrif buyurmuş Nərimanovu ASKP-nın orqanı, Komünist qəzeti Müsəlman Sovet Sosialist Respublikasının rəhbəri adlandırırdı. Qəzet ona Müsəlman Şərqinin 100 milyonlarla qulunu soyğunçu burjuaziyanın əsarətindən qurtarmaq üçün hələ uzun illər yaşamağı və işləməyi arzu edirdi. Elə həmin gün o, Azərbaycan Müvəqqəti Hərbi İnqilab Komitəsinin sədri vəzifəsini tutur. Eyni zamanda da Xalq Komissarları Sovetinin sədri olur. Sentyabrın 1-dən 8-inə qədər Şərq xalqlarının birinci qurultayı açılır ki, burada 37 müsəlman xalqının nümayəndələri 2000 ədək insan iştirak edirdi. Nümayəndələr arasında fəxri qonaqlar olaraq Bella Kun, John Reed, Xoşimin, Mustafa Sübfi və başqaları vardı. Şərq xalqlarının birinci qurultayı daimi fəaliyyət göstərən orqan kimi Şərq xalqlarının təbliğat və fəaliyyət şurasını seçdi ki, Nərimanov da onun tərkibinə daxil idi. Azərbaycanda yaranmış vəziyyətlə bağlı Nəriman Nərimanov Vladimir İliç Leninə məktub yazdı. Bu məktubda Nəriman Nərimanov müstəqil Azərbaycan, ədalətsiz olaraq Azərbaycan ərazisinin Ermənistana verilməsi, Azərbaycan kimi çox millətli ölkənin hissələrinə qeyri-adil münasibət, mərkəzin vəziyyətə Azərbaycan mövqeyindən baxa bilməməsi və əgər Azərbaycan SSR-dən üz çevirərsə, bütün şərqin ondan üz döndərəcəyi barədə yazır. Nərimanovun həmin məktubla müdaxilə etməsi həmçinin çar generalları Mehmandarov və Şıxlinskini repressiyalardan qurtardı. 12 mart 1922-ci ildə Nərimanov ZSFSR İttifaq Şurasının sədri oldu və bu postda 13 dekabrədək qaldı. Həmin ilin 30 dekabrında SSR-i MİK 1-ci çağırış 1-ci sessiyasının qərarı ilə Nəriman Nərimanov SSR-i MİK-in həm sədri təyin edildi. 25 aprel 1923-cü ildən o, RKP MK-nın üzvlüyünə namizəddir. Ərazi mübahisələrinin həlli zamanı Nərimanov Dağlıq Qarabağ məsələsində mühüm rol oynadı ki, bunun da nəticəsində Qarabağ Azərbaycanın tərkibində qaldı. 28 aprel 1920-ci ildən 1922-ci ilin aprelinə qədər Azərbaycan SSR Xalq Komissarları Sovetinin sədridir. 1922-ci ildə Nərimanov ilk Sovet nümayəndə heyətinin tərkibində Beynəlxalq Genuya Konfransının işində iştirak edir. Genuyaya yollanmazdan əvvəl Bakı Soveti ona xüsusi tapşırıq verir. Bakı Soveti səni mükəlləf edir ki, dünya burjuaziyasına vətəndaş müharibəsi nəticəsində Azərbaycanın məruz qaldığı böyük dağıntıları xatırladasan və itkilərin əvəzinin tam ödənilməsini tələb edəsən. Sovet nümayəndə heyətinin üzvü kimi Nəriman Nərimanov burada Sovet hökumətinin mövqeyini müdafiə edirdi. Evə döndükdən sonra Zaqafqaziya Əməkçi Qadınlar Qurultayında Genuya Konfransı ilə bağlı etdiyi məruzəsini bu sözlərlə bitirdi. Etiraf edim ki, mən Genuya Konfransından çox ağır təəssüratlarla döndüm. Genuya Konfransına mən təkcə kommunist bolşevik kimi yox, həm də ədəbiyyatçı kimi yanaşıram və orada bütün gördüklərim və eşitdiklərim əsasında danışıram. Hazırda Qərb Avropada Kamal sərmayənin əsarəti altındadır. Tez bir zamanda birləşmək və ümumi səylərlə bu kamalı kapitalın əsarətindən qurtarmaq lazımdır. Onun tərəfindən xüsusi kitab hazırlandı. Genuya nədir? Aprel 1920-ci ildə Rusiya və Azərbaycan arasında hərbi iqtisadi müqavilə imzalandı. Azərbaycanda xarici ölkələrin nümayəndəlikləri, o cümlədən də Rusiya konsulluğu fəaliyyət göstərirdi. Bu dövrdə Azərbaycan tərəfindən aparılan uğurlu siyasətin təzahürlərindən biri kimi, Azərbaycan tərəfindən ərazi bütövlüyü işi sahəsində aparılan siyasəti,
eləcə də Moskva və Qars müqavilələrini və Genoa konfransını göstərmək olar. 1920-ci ildə Bakıda Şərq xalqlarının birinci qurultayı baş tutdu. Görəndə ki, şərq xalqları yeni inqilabi dəyişikliklərə can atmırlar, bolşeviklər özlərinin siyasi maraqlarına uyğun olaraq Azərbaycanın müstəqilliyinin saxlanılması ideyasından imtina etdilər. Kəndlilər bu cür qanunsuzluqla hətta Rus çar hökuməti zamanında da rastlaşmamışdılar. Nəriman Nərimanov Azərbaycanın bütün güşələrindən çoxlu sayda şikayət dolu məktublar alırdı. Kəndlilər şikayətlənirdilər ki, onların əlindən son tikələrini belə alırlar, heyvanları və kənd təsərrüfatı üçün zəruri olan atları sürüb aparırlar. 1920-ci ilin payızında ərzağın müsadirə edilməsi ilə bağlı tədbirlər xalqımıza saysız-hesabsız bəlalar gətirdi. Azərbaycanın əksər bölgələrini aclıq bürüdü. Qırmızı ordunu və fəhlələri çörəklə təmin etmə adı altında keçirilən ərzaq sapalağı xeyli sayda Azərbaycan kəndlisinin acından ölməsi ilə nəticələndi. Kənddə yaranmış faciəli vəziyyət və xalqın narazılığı Sovet hökumətini iqtisadi siyasəti dəyişməyə məcbur etdi. 1921-ci ilin yazında Rusiyada, onun ardınca da digər Sovet respublikalarında yeni iqtisadi siyasət aparılmağa başlandı. Bu siyasətə görə ərzaq sapalağı əvəzinə ondan 2 dəfə az olan ərzaq vergisi tətbiq edildi, milliləşdirilmiş müəssisələrin bir hissəsi bunların əvvəlki sahiblərinə və xarici şirkətlərə icarəyə verildi. Ticarət azadlığı elan edildi. Azərbaycanda da həmçinin ərzaq sapalağı götürüldü və ticarətin azad olduğu bəyan edildi. Sovet Rusiyasından fərqli olaraq, Azərbaycanda ərzaq vergisi dərhal tətbiq edilmədi. Nəriman Nərimanovun təşəbbüsü ilə hər bir kəndli təsərrüfatına çanaq könüllü vergisi qoyuldu. 1922-ci ilin mayından ərzaq vergisinin tətbiqinə başlandı. Nəticədə Azərbaycan kəndlilərinin vəziyyəti xeyli dərəcədə yaxşılaşdı. Belə ki, vergi ödədikdən sonra kəndli yerdə qalan məhsulla bağlı müstəqil qərar verə, hətta onu bazara çıxarıb sata da bilərdi. YİS-in tətbiqi Azərbaycanda səfin sahələrinin ifrat azalmasının qarşısını ala bildi. Taxıl istehsalı artmağa başladı. Şəhərlə kənd arasında əlaqələr genişləndi və ticarət canlandı. YİS-in Azərbaycan iqtisadiyyatına tətbiqi nəticəsində Azərbaycan iqtisadiyyatında yüksəliş başladı. Azərbaycan kəndlərində orta babların və qolçomaqların, yəni orta və yuxarı imkanlı kəndlərin sayı çoxaldı. 1925-ci ildə bütün kəndli təsərrüfatları içərisində orta babların payı 50%-dən artıq oldu. Bu dəyişikliklər özlərini fəhlə kəndi hökuməti adlandıran bolşevik siyasi dairələrini təşvişə saldı. Sovet hökuməti özəl sahibkarlığın və istismarçı sinfin güclənməsinin yol verilməzliyi bəhanəsi ilə 1920-ci illərin ikinci yarısında YİS-in davam etdirilməsindən imtina elədi. 1930-cu ildə Azərbaycanda kütləvi kollektivləşmə sürətləndirildi. Kollektivləşdirilmənin aparılması zamanı hökumət varlı kəndlilərin, qolçomaqların məhv edilməsini qarşıya məqsəd qoydu. Hökumət əslində yaxşı təsərrüfatçılar olan qolçomaqlara amansızlıqla divan tuturdu. Əvvəlcə onların səs hüququnu əllərindən aldılar, muzlu işdən istifadəni və texnikanı icarəyə verməyi qadağan elədilər. Sonra isə onların torpağı və əmlakı müsadirə olundu. Qolçomaqların bir hissəsi Sovet cəza orqanları tərəfindən güllələndi, qalanları isə ailələri ilə birlikdə Qazaxıstana və Sibirə sürgün olundu. Qolçomaqlığın ləğvi adı altında Azərbaycanda əmlakın müsadirəsi aparıldı. 200 mindən çox kəndli güllələndi və sürgün edildi. Əgər planın yerinə yetirilməsi üçün hökumət ləğv edilməli sayda qolçomaq tapmırdısa, onda qolçomaq adı altında orta babları sürgün edir və güllələyirdilər. O vaxtki Sovet rəhbərliyinin etirafına görə, kollektivləşmə dövründə yol verilən səhvlər öz başnalıq və əyintilərə görə Azərbaycan SSR-də birinci yeri tuturdu. 1937-ci ildə Azərbaycan kəndində kolxoz quruluşunun qələbə çaldığı rəsmən elan olundu. 1930-cu ildə Azərbaycanın bir çox bölgələrində kütləvi üsyanlar baş verdi. Üsyanların başlıca səbəbləri zorakı kollektivləşmə ilə bağlı idi. Üsyanlarda kəndlilərlə birlikdə Sovet hökumətinin şübhə ilə yanaşdığı və axırına çıxmaq istədiyi ziyalılıq və din xadimləri də iştirak edirdilər. İlk üsyanlardan biri Şəmkirdə baş verdi. Üsyana əhalinin bütün təbəqələri, hətta Sovet hökumətinin dayağına çevrilmiş yerli kommunistlər və milis işçiləri də qoşulmuşdular. Sovet rejimi üsyana amansızlıqla yatırdı. Bütün bu uğurlarla birlikdə 1937-1938-ci il repressiyaları Azərbaycan elminə və mədəniyyətinə böyük zərbə vurdu. 50 mindən çox insan güllələndi, 100 mindən çoxu Sibirə və Qazaxıstana sürgün edildi. SSR xalqlarının tarixində dərin iz salmış müthiş Stalin repressiyaları Azərbaycan cəmiyyətinin bütün təbəqələrinə sirayət etdi.
Bunlar Respublikanı 15 dekabr 1933-cü ildən 6 aprel 1953-cü ilə qədər idarə eləmiş Azərbaycan KPMK-nın birinci katibi Mir Cəfər Bağırovun rəhbərliyi altında aparılırdı. Tarixçi Svante Kornel amansızlığına görə onu Azərbaycanın Stalini, Rus filosofu Dmitri Furman isə Azərbaycanın Beriyası adlandırırlar. Məlum olduğu kimi, əsərdə kütləvi repressiyalar ÜKPMK-nın Moskvada keçirilmiş və Stalin məruzəyə ilə çıxış etdiyi plenumdan sonra başlandı. İştirakçılar arasında Mir Cəfər Bağırov da var idi. 19 mart 1937-ci ildə Bakıya dönən Bağırov Azərbaycan Komünist Partiyası MK-nın 6-cı plenumunu çağırdı və burada partiyanın bütün rəhbərliyini məhv etməklə hədələdi. Bu çıxışı Azərbaycanda kütləvi repressiyaların başlanmasına siqnal hesab etmək olar. Bütün SSR-də 100 minlərlə insanın taleyini indi xidik üçlükləri, məhkəmədən kənar repressiya orqanları həll edirdi. Bağırovun təklifi ilə Azərbaycan üçlüyünün tərkibinə Xalq Daxili İşlər Komissarı Yuvelyan Sumbatov, Xalq Komissarları Sovetinin sədri Teymur Quliyev və AKP MK-nın katibi Cahangir Axundzadə daxil oldular. 1937-ci ildə Azərbaycanda üçlük tərəfindən siyasi cinayətlərə görə 2792 adam güllələnməyə, daha 4425 nəfər isə uzun müddətli azadlıqdan məhrum edilməyə məhkum edildilər. Naxçıvan Vilayət Partiya Komitəsinin birinci katibi Həsən Rəhmanov və onun qardaşı Az SSR Xalq Komissarları Sovetinin sədri Hüseyn Rəhmanov da repressiyaların qurbanı oldular. O zaman Mir Cəfər Bağırov onların hər ikisini vəzifədən götürmək təklifi ilə Stalinə müraciət etdi və ondan bu məzmunda cavab aldı. ÜKP MK həbsi sanksiyalaşdırılır. Sizdən xahiş edirik, Həsən Rəhmanov tərəfindən bulandırılmış Naxçıvan Respublikasını diqqətlə natəmizlikdən təmizləyəsiz. Nəzərə alın ki, Naxçıvan bütün Zaqafqaziyada təhlükəli məntəqədir. Oraya yoxlanmış, əsl bolşevik rəhbərliyi qoymaq lazımdır. Repressiyalar Azərbaycan SSR Komünist Partiyası rəhbərliyinin böyük hissəsini məhv elədi. Belə ki, 1937-ci ilin 4-ünə keçən gecə Bağırovun göstərişi ilə müasir Azərbaycan himninin sözlərinin müəllifi Əhməd Cavad, şair Mikayıl Müşfiq, Hüseyin Cavid, Hacı Kərim Sanılı və Atababa Müsaxanlı həbs edildilər. Əhməd Cavadı 12 oktyabrda axşam mühakimə etdilər və növbəti gün güllələndi. Onun zövcəsi bundan sonra tutuldu və 8 il düşərgə həbsinə məhkum edildi. 29 yaşında həlak olmuş Mikayıl Müşfiqin də taleyi bundan az kədərli olmadı. Şər böhtan qurbanına çevrilmiş Müşfiq 5 yanvar 1938-ci ildə güllələndi. Onun zövcəsi də həbsdən qurtula bilmədi, ancaq zindanda xəstələndi və onu psixiatriya xəstəxanasına göndərdilər. 1940-cı ilin yanvarında Çəmən Zəminli imzası ilə məşhur olan yazıçı Yusif Vəzirov, o həm də Əli və Nino əsərinin müəllifi Qurban Səid kimi tanınır, həbs edildi. Çəmən Zəminli 8 il düşərgə həbsinə məhkum edildi. 3 yanvar 1943-cü ildə həlak oldu. Hələ 20-ci illərdə haqqında Qafqazın ən tanınmış şairi yazılan böyük şair Hüseyn Cavidin taleyi də kədərli oldu. Onu bir sıra müsavatçılarla əks-inqilabi əlaqələr saxlamaqda və gənc şairləri müsavat ruhuna kökləməkdə günahlandırdılar. Şair özünü təqsirli hesab etmirdi və uzun müddət həbsxanada saxlanıldı. Yalnız 9 iyun 1939-cu ildə onu 8 illik düşərgə həbsinə məhkum elədilər. Hüseyn Cavid 1941-ci ildə düşərgədə öldü. Ümumilikdə Azərbaycan Yazıçılar İttifaqının tərkibinin demək olar ki, yarısı 27 nəfər repressiyalara məruz qaldı. Lakin bu heç də son demək deyildi. 1937-ci ilin dekabrında Azərbaycanın xalq artisti Abbas Mirzə Şərifzadə həbs edildi. Hələ 20-ci illərdə mühacirət etməyə məcbur olmuş Məmməd Əmin Rəsulzadənin ailəsinin taleyi də çox acı oldu. Onun ailəsinə qarşı repressiyalar hələ 1937-ci ildə böyük oğlunun Rəsulun həbsi ilə başladı. Aylarla işgəncə verildikdən sonra Rəsul güllələnməyə məhkum edildi. Hökm 1 mart 1938-ci ildə yerinə yetirildi. Onun cəmi 19 yaşı vardı. Rəsulun ardınca elə həmin 1937-ci ildə Rəsulzadə ailəsinin digər üzvləri də həbs olundular. Bunlar zövcəsi Ümmülbanu, qızı Xalidə, oğlu Azər və hətta 70 yaşlı ögey anası Maral xanım idi. Nəticədə bütün Rəsulzadə ailəsini Qazaxıstana sürgün elədilər. Burada isə əvvəlcə Maral xanım, sonra Məmməd Əminin zövcəsi Mülbanı xanım dünyalarını dəyişdilər. Kiçik qızı Xalidə Bakıya qaçmağa cəhd göstərdi, amma bura çatacaq xəbər ətərsiz itdi. Yalnız sürgün həyatının bütün məşəqqətlərinə sinə gərməyi bacarmış kiçik oğlu Azər sağ qaldı. Azərbaycanda repressiyalar əsasən 1938-ci ilin noyabrına qədər aparılır. 31 yanvar 1938-ci ildə ÜKP MK-nın siyasi bürosunun qəbul etdiyi qərara görə Azərbaycan SSR-də 2000 adam həbs olunmalı və güllələnməli idi.
Bütün 1938-ci il ərzində 10.000-dən az olmayan sayda insanın işinə baxıldı. Buna baxmayaraq, Azərbaycandakı böyük terror qurbanlarının ümumi sayı məlum deyil. Böyük Rus ensiklopediyasına görə repressiyalar zamanı Azərbaycanda 70.000-ədək adam həlak olub. Polşa tarixçisi Tesfen Tokovski yazırdı ki, Bağırov təmizləmələrinin qurbanı olmuş azərbaycanlıların sayı 70.000 nəfərdir. Digər dəyərləndirmələrə əsasən, Azərbaycanda təqribən 120.000 adam repressiya qurbanı olub. Əhalisi 3,2 milyon nəfər olan məkan üçün bunlar sadəcə olaraq çox böyük rəqəmlərdir. Mir Cəfər Bağırovun özü faktiki olaraq Azərbaycan millətinin gülünü qaymağını məhv elədi və özü də bütün ömrü boyu xidmət göstərdiyi Sovet hakimiyyətinin qurbanına çevrildi. 26 aprel 1956-cı ildə o, xəyanətkar qrupda iştirak və Sovet vətəndaşları üzərində terrorçu divanda iştirakda təqsirli bilindi. 26 may 1956-cı ildə o güllələndi və naməlum məzarda bastırıldı. Bağırovun qalıqları yalnız 2015-ci ildə aşkar edildi.